Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur aktyor insult keçirib. Aktyor Kadir İnanır səhər saatlarında evdə insult keçirib. Sfera Az Türkiyə meydasına istinadən xəbər verir ki, 74 yaşlı İnanırın huşsuz halda Ümraniyə təhsil və araşdırma xəstəxanasına aparıldığı bildirilib. Aktyorun xəstəxanada beyin tomografiyası və MRT-nin nəticələri bəlli olduqdan sonra müalicə olunacağı qeyd olunub. Allah şəfa versin, Allah kömək olsun.